Süleyman. Ne var ne yok kardeş? Sensin kırık. Kırık kırık canını, beni yık. Can kardeş. Ne var ne yok? Sağ ol, sağ ol. Hem iş. Ha ne moyka. Taksine de. Ha kardeşin girip oturup şov biznesi göbeğinde. Ha, olmaz ki uşaksa. Bir toylar eleyir kardeşin ki sıfırdan götürürüm toyu. Düz bey gelinin yanına sarana kimi. Ha bəs nədir, bəs nədir, bəs... Olmaz ki de kardeşin sen de elə... Mənim yaradılıq havayı başdan ayağa. Qəşək de toylarım var belə samballıya tutmuşam. Ürəyim istəyəm. Prosta bir və balaca bu müğənnilərə da beh vermək lazımdır. Onlarla alaqədar bir kardeşim bir hashtag matzat şey eləyə bilsən. Yəni müvəqqəti. Bu 60 yadındadır. Bir yerdə 140 bir maksimum bir 20 gün azada sende. Çok sağ ol, çok sağ ol. Kardeş de yazık olma. Ne de yine deyirəm, toyun nişanın oldu, kırak adam yok ha, bəz edilməsi, şarın fülənməsinə kimi, kardeşin, hey, mən şarın fülənəm. Mən təzik var, bilmirsən. Söz deyim, sen yığmıştın, mən yığmıştım. Ha, hapsu, ha, hapsu, rahat, rahat, davay, davay. Gerek. Alo, can kardeş, Eldar ne var ne? Sesin kırık kırık geldi Eldar, bir normal yere çık beni ye. Git. Tamamen 20 bini kalırdı 1000 dolara göre avara koyup beni ye. İmkan verin beni oturup yesin üstünde ye. Neresi? Abi tez ediyorum bura. Ne oldu be yine? Tez ediyorum bura. Ben cevap bekliyorum. Cevap bekliyorum. Çapıyla sorulmadık Keramet'e. Alo. Keramet ne? Abi ben ne yapayım ben sen? He? Sesim kırık. Ne? Şaka. Sen ne mi? Abi sen kimsin? Ha senin de lafta var. Haradadır o. Ya kaç amı? Sana o. Amı ver telefonu yesin. Telefonu vereceksin. Keramet benim 2 haftadan sonra gel. O yanında 3 kere pulu çaktırmasa bir davay. Şu bu ne süs fetti? Söğüşlere gel he. Ben onun adından yüz üstlerim de sana burada ne var ki? Ya tabii gitti. Şu atları sence kızım ot şöyle. Yok be. Onlara konma ya o kadar kardeşler dolar. Bilseler ki ben edip danışam ben başıma oynatmazlar biz. Vay. Hadi derebeyli zattı. Başıma oynatsa açarlar ne diye. Gözde bana bak, ben kişi onları fikirleşmirəm ki benim başıma ne oynasınlar. Sen kadın olurlar, ne düşünmüsün ne şoka niye? Gözde bana bak, 11 Eylül'den 9 Azerbaycan'da değil mi? Bunlar hamısı şartdır. Sana hiç kim eşit eləyə bilməz ha. Burada keramet var. Başa çıkıyor beni. Arxan ol da deyirəm. Ala bu laf belə ürəyin istəyirsə gəl. Bak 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 bak. Bunu da çıxardım ki ürəyin rahat olsun. Da kurtardı getir da. Ala. Rahat ol, rahat. Aslında kızım. Mən narahat eləyən başqa məsələdir. Nədir? Qızım, bura şirkətdir. Bura kəramət pradaşqındır. Quzu kəsərəm sən. Qadın jurnalı almırsan, baxmırsan, sağ ol. Çox sağ ol. Televizora baxmırsan, laf sağ ol. Amma heç olmasa, 3 gündən bir, yol üstü hansısa bir qadın salonuna gir, bax, çıx. Demirəm orada otur, nəsə elətdir. Amma prosta bax gör nə var nə yox da. Niyə axı nə olub ki? Belə nə olub axıya görə narahatam da. Bak keçən dəfə dedim, özü eşitməməzliyə vurdun. Yenə deyirəm, indi eşit. Bax o iki qaşığın arasını 3-4 gün içərisində təmizlətdirməsən, üzümüzə gələn Noruz bayramında ora bir zırpa köt qoyub, oranı dağıdacam. Başa düşdün? Danışdıq? Zırpa. Ala mənim də çay gətir. Fikirlə belə şeylər xırdış işlərdir. Yox e. Yox keramet verin. Mən belə işləyə bilmərəm. Mən getmək istəyirəm. Necə işləyə bilmərəm? İşdən çıxırsan? Bəli. Pula gedirsən? Sən də pula qaçırsan? Ha? Gəlin hamımız qaçağım da pula. Pula hamı işləyər də. Bəs perspektiv? Bəs gələcək? Biz onlar yurdunun evlatlarıyıq. Qara bir qızım. Sən mənim qızım yaşındasan. Bəs
Gəlin onda heç birimiz bir-birimizə fayda verməyək də. Sən mənə dəstək olma məsələ. Axı bu vətənimizdir. Mən yenə deyirəm o iqlim məsələsi. 11 iqlimlə 9 Azərbaycandadır. Ən böyük şərtlərdən biri budur. Vətəni sevmək lazımdır qızım. Bax sən vətən üçün nə edəmsən? Gözdə cavab verəmirsən. Onda dur bir dənə sıça gətirdim. Gözdə qaş məsələsində unutma. Deyir o gözəllik dünyanı xilas edəcək. O gözəllik dünyasının bu dəqiqə səndən xəbəri varsa, mənim atam atama nədir? Gedir bu, ha, mən gedirəm, işləyə bilmirəm. Qaşək dəmli elə, biraz gözlə də, ikicə el gözlə də. Sərvət müəllim. Bəli. Sevda xanım başqa maşına mindi getdi. Nədə? Sevda xanım başqa maşına minib getdi. Maraqlanın görünə başladı. Mən iclasdayım. Oldu, oldu. Baş üstə. Baş üstə. Oldu. Alo. Salam can qardaş. Ha, telefon söndürməz ad nədir qardaş? Ayıb. Ay, yox, burası şeydir o. Bildim. Bir dənə belə qardaşlarla danışaq. Bu indi Nadir Qafarzadə gələnməyib, dəyənsən durub deyirsiz. Çörəyi tapdalamayacaq ki, bu qardaş deyil. Məsələn şişələri gəlib. Zəminə Göyçəl gəlib də. Qardaş, Zəminə Göyçəlinə pul deyəndə ki, yəni Zəminə Göyçəlinə məsələ şişələri eyni qiymətə gedirlər də. Mən bunu özümdən dişə eləməmişəm. Alo. Baba verdi. Görürsən nə qədər haqsızlıq var qızı? Mətərə Sikəndərli var, yox ya. Onunla eyni qiymətə gedən Zəminə var, Göyçəli. Mətərətin yerinə Zəminə xanımı göndərmişəm. Mənə qoyduğu minnətə bax, deyirsən mən pul verməli sənə. Nadir Qafarzadan danışırdıq, gələnməyib də. Gələnməyib də, burada nə var ki? Hə, elçinin yerinə də Firdosi Ağcabədini göndərmişsiniz, hə? Sən nədən bildin? Səhər-səhər bir orta yaşlı adam gəlmişdi. Adı deyəsən Bəxtiyar. Bəxtiyar. Hə, deyəsən Bəxtiyar idi. Dedi ki, toya görə qanqaraçılıq salmaq istəmədim. Olan oldu, keçdi. Amma pulu hazırlasın, gəlin götürün. Bəxtiyar? Nə demədi, nə yer getdi lan məqbul? Salam əleyk, Bəxtiyar. Tullamağın nə? Yox, Bəxtiyar mənim. Prosto biraz gerek. Her ihtimale karşı skoru ya da bir zey vur. He? Tullanmağının ne? Dalınca, he? Estağfurullah. Bahtiyar Melim, yine dedim. Ben ne haddim edeyim Bahtiyar Melim? Siz düz başa düşmədiniz. Yəni sarı köynəyin dalınca demək istirdim. O sarı köynəyin dalınca bir dənə şor elədi. Bir muğam elədi. Musiqidən başı çıxmayan adam dizin qoyar yerə. Yəni bu nədir? Bu nədir? Elçin də həmin toyda idi. Oxumağı gördü, mikrofonu götürdü, qoydu yerə. Dedi bundan sonra mən nə qədər Firdosi varsa, nəfəsi varsa mən toya getmərəm. Da biz də toy danışmışıq. İndi mən gəlmişəm. Elçinə görə sənə verdiyi pulların dalınca. Yəni indi Bəxtiyar müəllim, da belə də olmaz da. Mən sizə burdan Bəxtiyar müəllim deyirəm, əl uzadıram əlimi tutmuşsunuz, lap yaxşı ola. Da şirkətimə belə girirsiniz, hələ üstə gəldəndə mənə pul ver. Bu ki, biraz düz deyil də, yəni. Deyirəm ki, elçinə görə sənə verdiyim pulları bəril. Ayaq soqla danışdıq ağabey, bə deyirəm, Firdosi elçindən baha gedir. Başlamışsınız ki. Salam mələk. Ana pullar. Yəni, qardaş, deyəsən, çöldə yenə də adamlarımız var, biraz biz gəlmədi. Yəni, deyək ki, mən elçindən baha gedirəm. Mənim də gizli gülmək tutur. Ha, deyirəm, bəs də səyləmə. Sənin sənətin ara, elçinin sənəti ara. Bunlar üçə dedim, hə? Bəxtiyar müəllim, deyə bu. Qəpiyinə kimi, mən halal olamam. Məndə belə söhbət yox. Hamısın, deyə bu, daha imişəm. Buyur, hamısın. Bəli, verin.
Saymağa da yakın ihtiyac yoktu çünkü bizim inanımız var da birbirimize. 4000. Minmat. Bana minmat. Ya ben oraya hava göndermem ki arkadaş. Firdevs'ü de uşak değil ki, bu da adamdır da. Ağzabed'den bir 200 bunun yol puludur. Yemeği içmeye ayak yolsuz adam çocuğunda gelir de raskottur. 500'ün boğazının puludur. 200 ben bir bazoğlu kimi, 100'deki Firdevs'ü itirim. Yaşlı adamdır da. Ne kadar hayasız adamsın. Yaşlı adamı itirip de burada ne var? Hiç utanmırsan. Utanmırsan ha? He? He çoban. Hiç hecalet çekmirsen. He bu yazık çamağı. Qəpiyin qəpiyin üstünə, ağzından, əyin başından kəsib calayır ki, övladına, əziz xələfinə bir məclis eləsin. Bir cəmaatın qarşısına üzü ağ çıxsın. Sən də bu sənətdən başı çıxmayanları, heç bu məclis üzü görməyənləri hardan tavıb gətirib bunları məclisin altının üstə çevirirsən. Heç utanmırsan, heç xəcalət çəkmirsən. Sənin vicdanın yoxdur. Hə? Utanmırsan, hə? Üzür istəyirəm. Məlim, Bəxtiyar məlim. Allah qorusa inşallah bir nəvə alasınız qucağımıza. Sənin sifətin. İnşallah Allah saxlasın. Elsin də sənətə qayıtsan məndən hədiyyə olsun inşallah. Saqqal. Hənə nağıl danışsan. Bir də dua elə ki, bir də qabağıma çıxmayasan. Olsun, Allah heç qismət eləməsin. Yəni hər ikimizə. Bir də adın nə tərildi qardaş? Şirxan. Şirxan. Əla, əla. Yəni yegan adam sanki ad üstə bilsən nətər oturub. 2 dəfə. Fəhr eləm Azərbaycanın belə oğulları ilə. Vətənsin çox verəmsən sən. Öpürəm.